Qəmiyyət hələ keyfiyyət demək deyil, amma Tokyo Olimpiadasına yolalanacaq heyətin azlığı indidən qayğılandırır. Güvəndiyimiz dağlara, daha doğrusu güləş döşəyinə qar yağması medal şanslarımızı yarı bayıra azaltdıb. Xeyir gəlsin deyə şər demirəm, əslində olanımız budur. İndi ayağımızı bu döşəyə uyğun uzadıb 7 nəfərdən 7 medal gözləyəcəyə qədər sadölöv olmalıyıq. Təkcə bu olimpiadasında bahadırlarımız 9 medal qazanmışdı. Yəni indi lisenziya əldə etmiş gülləşçi sayından daha çox. Tənəzzülün səbəbini bu gündə axtarmaq düzgün olmaz. İdmanda nəticə qazanmaq üçün bünövrlə güclü olmalıdı. Necə ki vaxtilə Hacəliyev, Toğrul Əskərov kimi gülləşçilər hələ yeniyetmə yaşından gələcək medalların müjdəsini vermişdi. Uğurlar haqqında keçmiş zamanda danışmaq həm şağırdı. İndi nə Toğrul Əskərov var, Nədar Firdovsi Umudov. Əskərovun güləşdən kənar qalma səbəbləri çoxdur. Umudov isə ən lazımlı anda döşəkdən kənar vəziyyətə salındı. Formasının pikində olmayan Hacı isə yenə də medal ümidimiz olacaq. Elə Maria Stadnik kimi həyat yoldaşı Andrey Stadnikin rəhbərliyi altında ən böyük uğurlara imza atmış Mariyanın şəxsi məşqçısının olimpiada öncəsi dəyişdirilməsi isə ümumiylə məntiqsizdir. Federasiyanın baş katibi Orxan Məmmədovun stadnikə şəxsi məşqi təyin edilməsi olimpiadada mümkün uğura şəriklik istəyinə bənzəyir. Bir medalı bir neçə adamın boynundan asmaqla mükafatı çoğaltmaq olmur, amma bölmək mümkündür. Lisenziya sayındakı azlığı şəxselləşdirmək fikrim yoxdur, amma fakt odur ki, 4 ilin ən vacib yarışına minimum sayda güləşçi ilə yollanırıq. Baxmayaraq ki, millimizin baş məşqçisi Nami Abdullayev lisenziya sayından narazı deyil. Hərçənd ki, təyinatı zamanı onun qarşısına ən yüksək tələblər qoyulmuşdu. İndiki vəziyyət güləşimizi və bu idman növündəki çəkimizi aşağı salır. Vaxtilə ağır çəkidə idmançı axtarırdıq, indi isə yüngül çəkilərdə də kürəyimiz yerdədir. Nə qədər ki, federasiya işə belə sərbəst növdə yanaşır, klassik uğurlarımız təkrarlanmayacaq.